Kurtan da oysa ne ha? Bir de tişör yok. Para yetişir. Vade-i rahmet. Bu kabristanlığın adı ne idi? Şirkagordan. Velembi. Velembi Şirkagordan. Figor Andrasidan. Okay. Gündə çıxıbdı. Yarıcanədir. Ha, gəl biraz sal yarıcanı. Hələ babacan, burada nə? Yox, qaçan kimdir, qoyun. Bilin, mən deyəndə sol deyinə. Soyuqdur, axı, nə mənə salım, tez ol. Bəlkə əsı çıxdı. Nədən? Bu səfər çıxdı, gün qoymur sıxa. Evet. Ha. Zaviyə fərq eləyir. Qoy mən sənlə salım, dur. Gün qaraqdır. Dur, dur. Yürə görürsün. Tez ol, baba. Vaxtımızı tutmaya, buradan nə əks salacağım axı səfər yerdə. Bir de bu deyir, hara geldi. Əks salarlar. Qaraq balıq. Evlənisində. Ha? Buradan 50 metr Şirkagordun qapısıdır. Şirkagordun qapısı dərvaza. Darvaza Təbriz kimi bir yerdir. Darvaza Təbriz, Darvaza Şirkagord, ikisi birdir. Bildim, götürürsən. Dərəz demək olar, bu ağacın dalısı qəbirdir. Bura ki, bu divar, yəni, da ağaçdan divardır bu. Bax mənə bax. Bax mənə danış. Ha. Bax mənə danış. Qızışdım, tərrədim. Heç şey edəm. Çoxdan 6-7 ay olar bura gəlməmişdik. Təngə nəfəs tutduq. Soyuq da dəyibdi. Nə qədər ağaçlar var, həmişə göydür bunlar. Elə bunlar qış, yay, bu cür olar. Bu ağaçlar Afrikadan gətiriblər əvvəlin. Həmişə bunlar elə bu cürsü qalır. Bəli, bura da nə mənə? Burada Darvaza İranın. Darvaza İran. Qapısı buradır. Darvaza İran. Darvaza İran ki deyirlər qapısı buradır. Onun da yoxsa o da bilir satanıdır. Orada bilir satır. Nəçarlıq eləyir orada. Ha. Darvaza İran qapısı buradır. Başı qot. Orada məscid İmam Xümeynidir. Yadigar imamdir. Öz dilimizdə desək, qut dərəsi. Bura bəki burdan da başlayır. Salam aleyküm. Abbas quli yatıb orada. Salam aleyküm. Qara quli yatıb orada. Salam aleyküm. İsvaniska yatıb orada. İngiland. Elə beləsi, beləsi. Bunlar yatıblar bir-birinin yanında. İnşallah, bura bir gən əvvəl gələnə bir gün səhər. Bax, o ağaçlar da salıqlar ora. Yavist. Qoyun, tamam.